Herkese salam kanalıma ve yeni bir videoma hoş gelmişsiniz her biriniz. Havanın güzelliğine bakın. Hakikaten o kadar güzel hava var ki bugünlerim. Ben gelmiştim bazara. Bazara düzü bugün gelesi değildim ama ki hem kent yumurtası zakaz etmiştik hem de pendir. Onu getirmiştiler. Ona göre bazara getirirler, getirende. Dedim gəlim onu götürüm, gedim evə. Görün nə gözəl hava var. Heyif deyil, isti hava. Neçə gün yağış yağanda heç adam bir iş görmək istəmirdi. Şimdi keçim bu yolu sonra. Ən çox soruşursunuz ki, Rusiyanın hansı şəhərində qalırsınız ki, belə istidir hava. Biz Stavropolski krayda yaşayırıq. Ona görə hava belə gözəldir. Düzdür. Rusiyanın çox şəhərləri var ki, hələ qar yağır, heç qar əriməyibdir. Amma bizim havamız çox qəşəngdir. Bizim hava iqlimimizlə demək olar ki, Azərbaycanın hava iqlimi eynidir. Çünki burada hava necə olursa, baxırsan ki, bir gün sonra Azərbaycanda da yağış yağır, ya burada günəş çıxıbsa orada da günəşli olur hava. Yəni havamız eynidir. Yazıram ya, həmişə sual verirsiniz. Yorumlarda yazırsınız ki, Rusiyanın harasında yaşayırsınız. Həmişə də cavab yazıram. Çünki çoxsu bilmir cavab yazdığımı. Qayıdıb dönüş eləyib yazdığım cavablara baxmırlar. Yazdığım cavaba baxsalar, bilərlər ki, verdikləri sualın hamısına cavab yazıram. Bu da Rusların evləri. Hamısının göy kraska ilə kraskalıylar, bilmirəm. Bunlar nəsə göy kraskanı sevirlər deyəsən. Baxırsan pəncərələri, krişaları göy kraskadır. Bu küçə ilə gəlməyəcəkdim, remont eləyirlər. Yarısı qalıbdı. Amma ki, o bir küçə çox uzaqdır bizə. Ona görə buradan gəldim. Gəldim, yolun yarısını kimi düzəldiblər, yarısı qalıbdı. Onda yəqin hava bugün istiləşib də, yəqin səhərdə falan düzəldərlər. Bizim evə yaxın olduğuna görə buradan gəlirəm. O biri yol uzaqdır. Ona görə 5 dəqiqəni də qənimət bilirəm. Deyirəm ki, tez çataram 5 dəqiqəndə. Vaxt itirməyim, tez çatım evə. Gedəcəm evə, uşaqlar da evdədir. Bizdə 9 gün kanikuldur da. Ona görə evdədirlər. Gələn kimi qapının səsinə bu da gəlibdi. Buna baxın, gedib pişiklərlə dalaşıbdı. Üzü gözü görün nə gündədir. Sən yemək al. Bir dəfə videolarımın birində hasındaca bunu belə tumarlamışam. Biri gəlib yazıb ki, sən o pişikdən irgənmirsən. Vallahi bunu nəyinlə irgənim? Gül kimi pişikdir, çimizdiririk, dərmanlayırıq. Tərtəmiz pişikdir. Bunda ayda bir dəfə dərmanı var, vururuq, çimizdiririk. Pendirin suyu var idi deyə tez doğradım. Yığdım bir qazana, öz suyudur. Bu dəfə balaca gətirmişdilər. Çəkisi az idi. Həmişə 3-4 kilo alırdıq, amma bu dəfə çox az idi. Dedi, gələn həftə gətirəcəyik böyüyünü. Öz paketdə olan suyunu da tökdüm bura. Dedim, çünki mən pendiri heç vaxt su tökmürəm. Öz suyunu da saxlayıram. Dedim, öz suyu biraz qalsın, indi yığacam paketə. 2 dənə qəşəng təndir çörəyi almışam. Çox qəşəng olur. Uşaqlar bu təndir çörəyini xoşlayır. Burada da bir müddət yumurta var. Yumurtadır. İndi bunu da soyuducuya yığacam. Mən heç vaxt soyuducuya yumurtanı yuyub
yığmıram da. Yəni bu qaydada da soyuducuya yerləşdirib soyuducuda saxlayacağam. 20 ədəddir. Burada da pişiyimizə yemək almışam. Bir də un götürmüşəm. Unum evdə var idi daha doğrusu. Amma 1 kilo da götürdüm. Dedim buradan olar çatmaz. Çünki soyuducuda biraz südüm var. Biraz yağ var. Ondan indi südlü çörək hazırlayacağım. Xəmirini bunları yerbəyer edim. Sonra keçim xəmiri yoğurum ki, xəmiri mayalansın. Uşaqlarıma yumurta yağı salım yesinlər. Bunlar səhər yeməklərini yeyirlər hələ. Biraz da kökən oluyor mən. Çok teşekkür. 1 kilo un götürdüm. 1 kilo una 1 çay kaşığı sarı kök əlavə edirəm. 1 çay kaşığı tam da dolu olmayan duz əlavə edirəm. 1 çay kaşığı da quru may əlavə edirəm. 1 stəkan da şəkər tozu əlavə edirəm. Quru ərzaqları yaxşı qarışdırıram. Hamısı bir-birinə yaxşı qarışsın deyə. İstəsəz ki, südlü çörəyinizin rəngi qəşəng sarı olsun. Sarı kökü biraz artıq əlavə edə bilərsiniz. İki ədəd də yumurta əlavə edirəm. Ağlı, sarılı. 200 ml də yağ əlavə edirəm. Bir krujka da süd götürmüşəm. Onda qeyd edim ki, süd ılıqdır, soyuq deyil. İndi isə keçirəm xəmiri yoğurmağa. Süddən az əlavə edib xəmirimi yoğuracağım. Bircə südü tam ölçü ilə demədim. Çünki onu da ən sonda deyəcəm. Ola bilirsin ki, 1 stəkandan artıq istifadə etdim. Ona görə dedim südün ölçüsünü ən sonda sizlərə deyərəm. Xəmirim artıq hazırdır. İndi gözləyəcəm ki, biraz mayalansın. Xəmirim getdi mayalanmağa. Süddəki 1 stəkan, 1 stəkanında hardasa 1-2 xörək qaşığı da belə mən artıq istifadə etdim. Çünki ola bilsin ki, siz hazırlayanda sizdə biraz artıq olsun. Çünki baxır unun markasına, yumurtanın böyüklüyünə, kiçikliyinə, ona görə südü az da, çox da apara bilər. 1 stəkan, bir də hardasa 2-3 xörək qaşığı olardı ki, artıq istifadə etdim südü. İndi gözləyim xəmirim yaxşı mayalansın, sonra bişirik. Xəmirim çox gözəl mayalanıbdır. İndi bunun önləyəcəm. Tufokkanın padlısına biraz yağ əlavə edəcəm. Bunu tufokkanın padlısına yayacağım. Biraz da gözləyəcəm ki, orada mayalansın. Daha sonra qoyarım tufokkada bişməyə. Mən bir dənə çörək formasında bişirəcəm. İstəsəz, nə formada istəsəz hazırlayıb bişirə bilərsiniz. Mən bu formada bişirib, bişəndən sonra doğrayıram. Çox qəşəng görünür. Biraz da gözlədim. Biraz da yarım saat hardasa belə gözləyəcəm ki,
Biraz da bu şekilde kalsın. Sonra üzerine yumurtanın sarısını çekip koyacağım pişmeye. Üzerine yumurtanın sarısını ilave edeceğim. Sarısını yok, daha doğrusu 2 adet yumurtanı ağlı sarılı. Qəşəng çalmışam. Şimdi üzerine ilave edip üzerine de çörək otu ilave edeceğim. Göndereceğim pişmeye. Hazırladım. Sobanda əvvəlcədən taxmışam isinibdi. İndi 180 dərəcədə qoyacağım pişsin. Süt çörəyim də pişdi. O kadar güzeldi ki yumuşak. Gözləyirəm ki biraz soysun. Sonra götürüm bunu qəşəng doğrayım. Verim uşaqlar yesin. Siz bir bunun gözəlliyinə baxın. Görün necə gözəl görünür. Yumuşaq, pambıq kimi uşaqlarımın ən sevdiyi şirniyyatı hazırlamışam. Bizim evdə uşaqlar səhər-səhər şirin çaydı, yağdı, pendirdi, belə yemirlər. Ancaq belə şirniyyatlar olanda səhər-səhər bir stəkan çayla bu şirniyyatdan yeyirlər. Onlara bəs edir. Mən də uşaqlarımın yeyəcəyi şirniyyatı çalışıram ki, onlar nə yeyirlərsə həmişə o şirniyyatdan hazırlayam. Sizlər də hazırlayın. Hazırlayacaq hər bir kəsədən nuş olsun. Göz haqqınızı da halal edin. Allah hər kəsin ruzisini bol eləsin. Sağ olun. Bugünlük məndən bu qədər olsun. Sağ olun. Allah'a əmanət olun. İnşallah gələn bir videolarda görüşmək ümidi ilə. Sağ olun. Hələlik.